Bugün Naxçıvan Teatrının aktyoru, Naxçıvan Muxtar Respublikasının əməkdar artisti Vüsal Rızayev vəfat edib. Bu barədə Naxçıvan Dövlət Musiqili Dram Teatrının direktor müavini Səməd Canbaxşıyev məlumat yayıb. Qeyd edək ki, Vüsal Rızayev 2 fevral 1968-ci ildə anadan olub. Aktyor Naxçıvan Uşaq Teatrında rejissor, Naxçıvan Dövlət Universitetinin müəllimi işləyib. O, maraqlı uşaq piyeslərinin müəllifi olub. Allah rəhmət eləsin.